Salam avtosfer izləyiciləri, koronavirus təhlükəsi ilə bağlı sürücülərin də əməl etməli olduğu bir sıra qaydalar var ki, bu sırf şəxsi təhlükəsizlik və gigiyenik qaydaların bərpa edilməsi ilə bağlı olan məsələlərdir və biz qısa video çarxı hazırladıq ki, bu barədə sizlərin də bir müəyyən bir anlayışı olsun. Yəni bilənlər təbii ki, əməl eləyənlər var. Bilməyənlər üçün də düşünürük ki, bu video material faydalı olacaq. Əməkdaşımız Nazim Nadiroğlu bu barədə görüntüləri sizə təqdim edəcək. Mən isə öz fikirlərimi sizinlə bölüşəcəm. İlk öncə nəzərə almaq lazımdır. Avtomobilin pultundan biz istifadə edirik. Pultla avtomobilin qapısını açırıq. Pultu dezinfeksiya etmək maraqlı və faydalı olar. Çünki gün ərzində bir neçə dəfə biz ona toxunuruq. Qapı tutacaqlarını unutmamalıyıq. Və qapı tutacaqlarından sonra istər-istəməz biz içəridəki qapı tutacaqlarına toxunuruq. Və orada gördüyünüz kimi şüşəni endirib qaldırmaq üçün düymələr var, qapını açıb düşmək üçün düymələr var və bu düymələri unutmaq olmaz. Və əlbəttə ki, biz şüşənin arxasına əyləşərkən ilk növbədə təhlükəsizlik kəmərindən də istifadə edirik və kəməri biz tam olaraq dezinfeksiya etsək çox faydalı olar, kəmər başlığını və kəmərin dayağını da unutmamalıyıq. Və indi şüşənin arxasına əyləşəndən sonra sürücü nə etməlidir? Sükan arxasına əyləşəndən sonra təbii ki, sükana biz toxunuruq və avtomobili idarə etdiyimiz müddətdə ünsiyyətimiz sükanla bağlı olur. Sükanı dezinfeksiya edirik. Dönmə siqnallarını idarə etdiyimiz tutacaqları, eləcə də faraları idarə etmək üçün istifadə etdiyimiz o çubuqları mütləq dezinfeksiya etməliyik. Avtomobilin monitoruna toxunuruq. Monitor unudulmamalıdır, o düymələr heç biri unudulmamalıdır. Çünki istər-istəməz havalandırma və digər hallarda biz ondan istifadə edirik. Hətta avtomobilin aşağıda gördüyünüz o düymələri var. İsitmək üçün, soyutmaq üçün və ötürücü qutunun başlığı. Yəni bizim ən çox toxunduğumuz nöqtələrdən biridir. Nəzərə almaq lazımdır ki, həm də bizim açarı salıb, mühərriki işə salmaq istəyərkən əlimiz o nöqtəyə də toxunur. Ona görə onun ətrafını da biz spitlə dezinfeksiya etsək faydalı olar. Və hər bir sürücünün əl bagajı kimi istifadə etdiyi nöqtələr var ki, biz ora qəpik qoyuruq və yaxud da müxtəlif sənədlərdən orada istifadə edirik. Yəni o sənədlər, o qəpiklər olmasa belə, yəni ən azından onun yerini biz dezinfeksiya etsək yaxşı olar. Avtomobilin iki əl bagajlarından biri də budur. Yəni biz sadəcə olaraq tutacaqları, toxunduğumuz yerləri, dirsəyimizi qoyduğumuz yerləri, yəni oranı tam olaraq dezinfeksiya etməliyik. Əl bagajını da unutmamalıyıq, çünki biz ora toxunuruq. Bizimlə yanaşı həm də sərnişinlərimiz ora toxunurlar və ona görə orada da açıb bağlanarkən dezinfeksiya işləri aparılmalıdır. Amma ümumən nəzərə almaq lazımdır. Oturacaqlar, əl tutacaqları və sərnişinlərimizin də təhlükəsizliyi üçün təbii ki, digər qapıların da həm çöl, həm içəri tutacaqları, açar nöqtələri və digər vacib məqamlar unudulmamalıdır. Xüsusən həm özümüzün sürücü olaraq, həm də sərnişinlərin təhlükəsizliyini təmin etmək üçün oturacaqları dezinfeksiya etməyi unutmamalıyıq. Sərnişinlərimizin avtomobilə minib düşərkən toxunduğu nöqtələri, yəni oturacaqlar, ayaq altıları, əl tutacaqları və digər nöqtələr mütləq dezinfeksiya edilməlidir. Bu, sürücünün həvəsindən asılı olaraq həm gündəlik, həm də ən azından həftədə 2-3 dəfə həyata keçirilə bilən bir prosesdir və bu proses sizin və sevdiklərinizin, ünsiyyətdə olduğunuz insanların təhlükəsizliyi üçün vacibdir.